Biz cəmiyyəti yenilemek istəyirdik. İstəyirdik ki, başqa dünya ölkələrində olduğu kimi, Azərbaycanda da əhalinin yaşayış şəraiti, həyat normaları və düşüncə tərzi tamamilə dəyişsin. Biz irəli getmək istəyirdik. Bütün bürokratik əngəlləri aşmaq, yetkililərdən və süründürməçilik xovlarından azad olmaq, şəxsi maraq və təmənnaları geridə qoymaq əsas hədəflərdən biri idi. Biz işimiz asan olsun istəyirdik. Məqsəd əsaslı islahatlar keçirmək, hər kəs və hamı üçün şəffaf və səmərəli xidmətlər göstərməkdən ibarət idi. Məqsəd bəlli, hədəf aydın, niyyət gözəl olanda arzulara çatmaq da çətin olmur. Zamanın çağırışlarına cavab verən köklü islahatlar üçün güclü iradə və düşünülmüş siyasət əsas şərt idi. Belə də oldu. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin şəxsi iradəsi və inamı nəticəsində bu çətin yol geridə qaldı. Ötən bu 10 il ərzində biz bir mənzərəyə müşahidə etsək, görərik ki, qarşıya qoyulan bu məqsədə, hədəflərə çatılıbdır. Heç bir bürokratik əngəl, vətəndaş dilində desək, get-gəllər olmadan, sündürməçilik olmadan, şəffaf mexanizm çərçivəsində, əməkdaşlarımızın nəzakətli davranışı ilə əhatə olunan bir dövlət xidmətlərini göstərmiş olur. Cənab Prezidentin siyasi iradəsi ilə asan xidmət bir islahat kimi tamamilə təşəkkül tapdı. Bütün ölkə boyunca qısa müddətdə fəaliyyəti genişləndirildi. Həm kəmiyyət, həm keyfiyyət baxımından artırıldı. Və qarşıya qoyulan əsas məqsəd vətəndaş məmnunluğu tam təmin olundu. Cənab Prezidentin bu sahədə siyasi iradəsi asan xidmət konsepsiyasının bir inqilabi islahat olaraq uğurla həyata keçirilməsinin başlıca amili oldu. Asan xidmət mərkəzlərinin fəaliyyəti və bu mərkəzlərdə hökm sürən nizam-intizam, mədəniyyət, dürüstlük həm Azərbaycan cəmiyyətində böyük bir yenilik idi və ictimai xidmətlər sahəsində bir inqilab idi. Eyni zamanda bu mərkəzlərə müraciət edən vətəndaşlar üçün də bir gözlənilməz bir hal idi. Asan xidmət mərkəzlərində yaranmış bu gözəl hava ölkəmizin digər sahələrinə də müsbət təsir göstərir. Bu sadəcə olaraq bir binada yüzlərlə xidmətin göstərilməsi deyil. Bu əslində yeniləşən Azərbaycanın yeni simasıdır. Bu, müasir dövlətin növbəti uğurudur. Cənab Prezidentin 2012-ci il 13 iyul tarixli fərmanı ilə Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə dövlət agentliyi təsis olundu, yaratdı və bu agentliyin tabeliyində asan xidmət mərkəzlərini yaratmış oldu. Əslində, bizi bu 10 il müddətində asan xidmət olaraq hamı tanıyır. Cənab Prezident artıq bu təsisatın adını bu cür qoymaqla vətəndaşlara xidmət və sosial innovasiyalar. Artıq onun təyinatını da göstərmiş olur, əsas məqsədini, hədəfini də göstərmiş oldu. Bizim işimiz vətəndaşlara xidmət göstərməkdir. Vətəndaşlara xidmət sahəsində, vətəndaşların sosial rifahının yaxşılaşdırılması sahəsində hansı innovasiyalar, müasir texnologiyalar varsa, onların bu sahədə tətbiqi ilə bağlı işlər görür. Asan xidmət mərkəzi özü də ilk sosial innovasiyalardan biridir ki, və bu agentliklə birgə fəaliyyətə başladı və uğur qazandı. Asan xidmət 2012-ci ildə
Bakının Nərmanov rayonunda pilot layihə kimi həyata keçiriləndə çox adam bu ideyanın baş tutacağına inanmırdı. Güman edirdilər, yeni format xırda bir təşəbbüslə məhdudlaşacaq. Amma zaman göstərdi ki, ölkə başçısının digər islahatları kimi bu islahat da son məqsədinə çatana qədər davam etdi, davam edir və bundan sonra da davam edəcək. Asan xidmət 2012-ci ildə ilk dəfə fəaliyyətə başladı və bir ildən biraz çox müddətə 1 milyon şəxsə xidmət göstərdi. Amma hal-hazırda Asan xidmət artıq 60 milyon civarında xidmət göstəribdir. Ümumilikdə 8 milyondan çox vətəndaşımıza. Yəni, əhalimiz 10 milyon nəfərdir, amma biz 60 milyon xidmət göstərmişik. Bu deməkdir, bir vətəndaş artıq 5-6 dəfə bu xidmətdən yararlanıb. Son ildə Asan xidmətdə həm əsaslı kəmiyyət, həm də keyfiyyət dəyişikliyi baş verdi. Günün bugün ölkədə 24 Asan xidmət mərkəzi fəaliyyət göstərir ki, onlardan 7-si paytaxt Bakıda, qalanları bölgələrdədir. Asan xidmət mərkəzləri olmayan regionlarda da vətəndaşlar diqqətdən kənarda qalmır. 10 ədəd avtobusun içində yaradılan mini Asan xidmət mərkəzləri məhz səyyar xidmət üçün nəzərdə tutulub. Beləcə, Asan xidmət ölkənin ən ucqar kəndlərində də gedib vətəndaşa lazımı xidmət göstərir. Səyyar xidməti gerçəkləşdirən Asan Qatar da var. Qatar dəmir yolu stansiyalarında dayanır, əyalət insanının xidmətində durur. Bir neçə il ərzində Asan bütün Azərbaycanı şəbəkə kimi əhatə edib və proses hələ də davam edir. Bu isə müasir xidmət sisteminin əlçatanlığı deməkdir. Əlçatanlıq Asan xidmətin əsas iş prinsiplərindən biridir. Əhalini məmnun edən başqa üstünlük bütün xidmətlərin eyni bir ünvanda göstərilməsidir. Bu zaman vətəndaş bir neçə instansiyaya getmir, əlavə vaxt itkisinə yol vermir, təkcə Asan xidmətə getməklə bütün işlərini yoluna qoyur. Asan elə bir quruma çevrilib ki, vətəndaşın hər işi buradan keçir. Şəxsiyyət vəsiqəsi, xarici pasport, sürücülük vəsiqəsi kimi onlarla vacib sənədlə yanaşı, ən önəmli hadisələr də burada, bu məkanda rəsmiləşdirilir. İnsanlar ailə quranda da bura, bu ünvana üz tuturlar. Asan xidmət maraqlar toqquşması olmadan ayrı-ayrı dövlət qurumlarının, dövlət təşkilatlarının xidmətlərinin bir pəncərə prinsipi ilə vahid standartlar çərçivəsində həyata keçirilməsini təmin edən bir konsepsiyadır. Onun unikallığı həm də ondadır ki, burada operativlik, nəzakətlilik, məsuliyyətlik, rahatlıq. Yəni, vətəndaşın xidmətə ehtiyacı var, dövlət o xidməti göstərir, bununla proses bitir. Amma burada əlavə rahatlıq prinsipi. Yəni, nə deməkdir? Vətəndaş bura gəlir, az yaşlı uşağı ilə onun uşağın xidmət müddətində deməli, baxılması üçün uşaq guşəsi var. Burada müəyyən gözləmə müddəti var ki,
açıq kafeler var, internete açıq olan məkanlar var. Orada əyləşib rahat şəkildə öz növbəsini gözləyə bilir. Bütün bunlar hər biri belə kiçik detallar olsa da ümumiləşdirdikdə vətəndaş məmnuniyyəti üçün çox ciddi əsaslar yarada bilən faktlardır. Eyni zamanda nəzakətlilik. Asan xidmətdə formalaşmış təlim institutu var. Asan xidmətin əməkdaşı konkret təlimlərdən keçməlidir, treninglərə cəlb olunur və ondan sonra xidmətə buraxılır. Bu təlimlərin mahiyyətinə vardıqda görürük ki, onlar vətəndaşı dinləmə və vətəndaşı izah etmə bacarıqlarının artırılması, konfliktli halların idarə edilməsi, stresin idarə edilməsi, vaxtın idarə olması, vətəndaş axınının idarə olması, yəni dövlət xidmətinin operativ və rahat göstərilməsi üçün lazım olan bütün zəruri təlimlər əməkdaşlara keçirilir və ondan sonra əməkdaşlar xidmətə buraxılırlar. Asan xidmətdə işləyənlərin mütləq əksəriyyəti gənclərdir, yeni nəslin nümayəndələridir, yeni baxışlarla, yeni təfəkkürlə, yeni mədəniyyətlə onlar xidmət göstərirlər. Bax, ona görə asan xidmət çox uğurlu layihə olubdur. Və bu uğurun təməlində həm düşünülmüş siyasət dayanır, həm də ki, bu işi təşkil edənlərin səmərəli fəaliyyəti dayanır. Bu, hansısa bir fərdi layihə deyil. Bu, yanaşma tərzidir, bu, düşüncə tərzidir, bu, bizim siyasətimizdir. Hər yerdə asanda olan şəffaflıq, mədəniyyət tətbiq edilməlidir. Yəni, asan xidmət bir çox sahələr üçün nümunə olub. Gəncləri asana gətirən yol əsasən könüllülük hərəkatından keçib. Bir fakt da budur ki, bizim dövlət orqanlarında könüllülüyün hərəkata çevrilməsi prosesi də asan xidmətlə başlayıb. Könüllülük ümumiyyətlə insana nə verir? İctimai fəaliyyətlə tanışlıq, vətəndaşla işləmə, eyni zamanda komandada işləmə bacarığı, nəzakət, fərqli situasiyalarda qərar vermə, davranış və etiket vərdişləri, dövlət strukturlarındakı işlə tanışlıq. Bütün bunlarsa karyera qurmaq üçün hər kəsə lazım olan cəhətlərdir. Azərbaycan könüllülərinin fəaliyyəti çox şahəlidir. Könüllülər hərəkatı əslində ölkəmizdə asan xidmət mərkəzlərində başlamışdır. Azərbaycan könüllüləri həm vətənpərvərdilər, həm biliklidirlər, həm istedadlıdırlar, həm də Azərbaycan gəncliyini və gəncliyinin istedadını təcəssüm etdirirlər. Çünki könüllü olmaq əslində bizim milli xarakterimizə uyğundur. Mərhəmət, xeyrxahlıq, bir-birinə köməklik göstərmək, mədəni davranış, bütün bu bizim genetik kodumuzda yazılmış sarsılmaz dəyərlərdir. Və sadəcə olaraq könüllülər bütün bu müsbət amilləri, xalqımıza xas olan əlamətləri özündə cəmləşdirib, bugün bir hərəkat kimi özünü göstərirlər. ...15 könüllü ilə başlayan asan bugün 30 mindən çox bir könüllü ordusuna malikdir. Onların 3 mindən yuxarısı müxtəlif işlə təmin olunur. Həm asan xidmətinin özündə, həm ayrı-ayrı dövlət qurumlarında və hətta özəl təşkilatlarında. Çalışırıq asanda könüllü olan gənclərimizin
şəxsi inkişafı baxımından bir sıra layihələr icra edir. Bu müddət ərzində 800-dən çox layihə icra olunubdur. Asanda könüllülük proqramı heç də təkcə gəncləri əhatə etmirdi. Bir neçə il bundan qabaq könüllərimiz yeni bir layihə icra etdilər. Onlar bizim yaşlı nəslin nümayəndələridir. Hansı ki, vaxtilə işləyiblər, böyük təcrübəyə malikdirlər. İnsanlarla yaxşı ünsiyyət qurma təcrübəsinə malik olan bizim pensiya yaşına çatmış vətəndaşlarımız var. Onları bu proqrama cəlb etdilər və onlar öz müsbət təcrübələrini gənclərə aşılayırdılar. Bu birbaşa xidmətdir, hansı ki vətəndaşlarımız müraciət edir və onlara xidmət göstərilir asanda. Digər forma səyyar xidmətdir, mobil formada xidmətlərin göstərilməsi. Digəri də özünə xidmətdir. Asanlarda siz görürsünüz, özünə xidmət terminalları var və vətəndaşlarımız orada olan elektron xidmətlərdən heç kimin dəstəyi, belə deyək, xüsusi razılığı olmadan xidmətlərini alıb gedə bilirlər özünə xidmət formasında. Eyni zamanda çağrı mərkəzi var. Çağrı mərkəzi gün ərzində 6000-dən çox zəngi qəbul edən böyük bir infrastrukturdur. Orada vətəndaşlarımız xidmətlərlə bağlı istənilən suala cavab ala bilirlər və belə deyək, xidmətə qədərki dövrdə lazım olan bütün suallar cavablandırılır ki, artıq xidmət prosesində vətəndaşlarımız üçün sürpriz qərarlar olmasın. Yəni, vətəndaş artıq tam əmindir ki, hansı sənədlər, neçə günə veriləcək, nə qədər rüsum ödəniş ödənilməlidir, haradan əldə etməlidir. Bu suallara dolğun, ətraflı, doğru, düzgün cavab aldıqdan sonra çox rahat şəkildə sənədlərini toplayıb xidmətə müraciət edə bilir və xidmətdən yararlana bilir. ABAD bizim asan xidmətin digər bir qoludur, digər bir fəaliyyət istiqamətidir. O da sosial bir layihədir, layihə olaraq başlayıbdır. 2016-cı ildə Cənab Prezidentin fərmanı ilə yaradıldı. ABAD-ın əsas məqsədi ailə biznesinə asan dəstək. Əslində, ABAD sözünün mənası o deməkdir. Bu, regionlarımızda yaşayan, xüsusi əl qabiliyyəti olan, xüsusi öz həyətində, öz bilik və bacarığı ilə yeni məhsullar yarada bilən ailələrə dəstək göstərməkdən ibarətdir. Ola bilsin ki, ailənin çox gözəl bir meyvə bağı var, deyək ki, alma bağı var, amma o almaların hamısını xam olaraq sata bilməyib, amma almadan gözəl başqa məhsullar yarada bilir. Onun üçün onun xüsusi avadanlığa ehtiyacı varsa, ABAD o ailəni xüsusi avadanlıqlarla təchiz edir. İstehsal etdiyi məhsulun şəhərlərə satış mərkəzlərinə çatdırılması üçün logistikasını təşkil edir. O məhsul xüsusi sertifikasiyadan keçməlidirsə, sənədə əldə etməlidirsə, o prosesi həyata keçir, sənədləşmə işini, hüquqi yardım işini, mühasibatlıq işini və son mərhələ olaraq satışını təşkil edir. Və əldə olunan gəliri də həmin o abadçı ailəyə ötürülür, onun hesabına köçürülür. Bir növ abad ailənin yalnız istehsala fokuslanmasını təmin edir. Bugün 500-dən çox, artıq deyə bilərəm ki, 600-ə yaxın abadçı ailə var, hansı ki, abaddan dəstək alırlar, müəyyən məhsullar istehsal edirlər. 600 ailə haradasa 3000 şəxs deməkdir, orta hesabla 5-ə vurduqda. Və 3000 bugün vətəndaş abad xətti ilə ortalama 500 manat aylıq, yəni 300 manat da var, 3000 manat gəlir əldə edən var. Ortalama 500 min manat civarında
abad xətti ilə gəlir əldə etmiş olur ki, bu da dövlətin həssas təbəqələri üçün həyata keçirdiyi sosial islahatların tərkib hissəsi kimi ona dəstək olaraq həyata keçirilən bir layihədir. Asan Radio Prezident İlham Əliyevin tapşırığı ilə yaradılıb. Azərbaycanın 75%-dən çox ərazisində yayımlanır. 44 günlük informasiya müharibəsinin iştirakçısıdır. Cəbhə bölgəsinə səfər edən, işğaldan azad olunan torpaqlardan xəbər verən ilk radiodur. Asan xidmət yeni yarandıqda ciddi təbliğata və təşviqata ehtiyac var idi. İnsanlar bilməli idilər ki, bu cür xidmət var. Bilməli idilər ki, yararlansınlar. Ölkədə ilk ixtisaslaşmış radionu, Asan Radionu yaratmaqda məqsəd də elə bu idi. Radio, dövlət xidmətləri istiqamətində vətəndaşlarımızı maarifləndirəcək, yeni qanunlar və onların icra mexanizmi barədə müfəssəl məlumat verəcəkdi. 2015-ci il dekabrın 24-də fəaliyyətə başlayan Asan Radio qısa müddətdə nəinki məqsədinə çatdı, hətta böyük izləyici kütləsi olan universal bir radioya çevrildi. Vətən müharibəsi təxminən 30 illik işğala yol qoyulması və ərazi bütövlüyümüzü bərpası ilə nəticələndi. Çox əlamətdar bir hadisə hərəkətindəyik. Asan xidmət 10 illik xidmətdir. Bakıda, bölgələrdə, Qarabağımızda 100-96.5, 95.6 və 92.7 FM-də yayımlanır. Xəbərlərimiz dəqiq, operativ və faydalıdır. İnsan fəaliyyəti nəticəsində ərsəyə gələn istənilən məhsulun keyfiyyət göstəricisi var. Hər hansı məhsul standartlara nə dərəcədə cavab verir, onun istehsalı nə qədər rentabildir, zəhmət və maliyyə sərf etməyə dəyər yoxsa yox. Bunlar çox vacib məsələlərdir. Bir də var intellektual məhsullar. Belə məhsullar insanların həyatını yüngülləşdirirsə, asanlaşdırırsa, sərhədləri aşacağı, dünyaya çıxacağı şübhə doğurmur. Asanın bu qısa müddət ərzində həm islahat olaraq icra edilməsi və nəinki islahat olaraq həyata keçirilməsi, milli brendə çevrilməsi, internetə məhsulat çevrilməsinin arxasında güclü bir siyasi iradə dayanır. Bugün Asan xidmət 15-dən çox həm dövlət və beynəlxalq təşkilatlarla qarşılıqlı müqavilələr, sazişlər imzalayıb, hansı ki o dövlətlərdə və o beynəlxalq təşkilatlara üzv olan ölkələrdə Asan xidmət modelinin qurulmasına
dəstək göstəririk. Asan xidmət modelini ixrac edirik bu müqavilə çərçivəsində. Bütün qitələri əhatə edir. İndoneziyadan Ugandaya qədər, Montenegro, Türkiyə, Orta Asiya ölkələri. Hər biri ilə ayrı olaraq da bizim müqavilələrimiz var, hansı ki orada asan xidmətin implementasiyası həyata keçirilir. Bəzilərində artıq xidmətin eyni forması orada həyata keçirilir. Bəzilərində isə əməkdaşlıq davam edir ki, bu sahədə onlar üçün yeni mərkəzlər qurulsun. Asan sözü artıq beynəlxalq terminə çevrilməkdədir. Asan xidmət öz sferasında əldə edə biləcəyi bütün beynəlxalq mükafatları qazanıb. Və bugün Azərbaycanın intellektual məhsulu kimi özü qiymət qoyub mükafat verən bir səviyyəyə yüksəlib. Asan özü artıq standartdır. Nə xoş ki, Azərbaycanın müəyyən etdiyi bu standartı beynəlxalq ictimaiyyət qəbul edir və bizim standarta uyğunlaşmağa çalışır. Ölkəmizin imici üçün bu mərkəzlərin fəaliyyəti çox önəmlidir. Beynəlxalq müstəviyə asan xidmət çıxıbdır. BMT tərəfindən mükafatla təltif edilibdir. Bir neçə ölkə bu təcrübəni bizdən öyrənib və artıq bəzi ölkələrdə asan xidmət adı altında oxşar xidmətlər göstərilir. Bu bizim intellektual məhsulumuzdur. Milli brenddir və Azərbaycan bugün o ölkələrdəndir ki, intellektual məhsul yaradır və ixrac edir. Burada bütün ən mütərəqqi texnologiyalar, eyni zamanda insan kapitalına qoyulan investisiyalar burada özünü biruzə verir. Asan xidmətin uğurlu tətbiqinin əsasında vətəndaşların inanmağa dayanır. Bilirsiniz, asan xidmət o tipli islahatdır ki, bu islahat dərhal insanların həyatında hiss oluna bilir. Yəni, vətəndaş müraciət etdi xidmət almağa və yüksək şəraitli bir iş mühitində rahat, şəffaf, operativ xidməti aldı. Artıq o, həqiqətən asanın yeni bir islahat olduğunu, Asanın o prinsiplərə riayət etdiyini öz həyatında hiss etdi. Və beləliklə bizim ən böyük elə təbliğatçılarımız, vətəndaşlarımız özü oldu. Bu il artıq biz ilk dəfə olaraq ölkə xaricində yaşayan vətəndaşlarımıza da səyyar xidmət göstərə bildik. Türkiyə Cumhuriyyətinin Samsun şəhərində Texnofest keçirildi və o Texnofest çərçivəsində bizim səyyar xidmət orada Türkiyənin bütün istənilən bölgəsində yaşayan Azərbaycan vətəndaşlarına Azərbaycanın dövlət xidmətlərini göstərdik. Düzdür, bu ümumilikdə bir həftə ərzində oldu, amma bir həftəyə 500-dən çox belə müraciət oldu və biz xidmət göstərdik. Bu ilk olaraq belə deyək, daha çox pilot idi, bizim üçün bir sınaq idi və biz düşünürük ki, gələcəkdə digər xarici ölkələrdə yaşayan vətəndaşlarımıza bu cür səyyar xidmətləri təşkil edək. Excellencies, ladies and gentlemen, dear friends, On behalf of the United Nations Institute for Training and Research, davamlı inkişafa nail olmaq üçün hökumətlə vətəndaşların sıx əməkdaşlığı vacib şərtdir. Asan xidmət bir qurum olaraq məhz bu işə xidmət edir. Asan xidmət BMT-nin Təlim və Tədqiqat İnstitutunun əlaqəli təşkilat və agentliklərinin rəğbətinə və tərifinə layiq görülüb. 2015-ci ildə Asan Xidmət Birləşmiş Millətlər Təşkilatının Dövlət Xidmətləri mükafatını alıb. Bu, çox böyük nailiyyətdir. 2019-cu ildə rəqəmsal hökumətin tətbiqi vasitəsilə dövlət xidmətlərinin inkişafı üçün BMT-nin xüsusi mükafatı Asan Xidmətə təqdim olunub. Şübhəsiz, belə mükafatların sırası artacaq. Asan xidmət öz təcrübəsini elə təbliğ etməlidir ki, digər ölkələr də faydalana bilsin. BMT-nin Təlim və Tədqiqat İnstitutu olaraq asan xidmətlə bağlı belə təşəbbüslərin inkişaf edəcəyini səbirsizliklə gözləyirik. Excellencies, distinguished participants, ladies and gentlemen, I'm honored to congratulate and join you. İnsan standartı yanaşması üzərində qurulan asan xidmət, rəqəmsal texnologiyalara inklüziv girişi dəstəkləyən ən yaxşı nümunələrdən biridir.
Bu xidmətdəki yaxşı təcrübələrin və transformativ nəticələrin təşviq edilməsi çox fayda verəcək. Biz çox istəyirik ki, hər yerdə, digər inkişaf etməkdə olan ölkələrdə belə, xidmətin təsirini artırmaq üçün Azərbaycandakı dövlət agentliyi ilə əməkdaşlıq davam etdirilsin. Your award-winning model has come to exemplify the good that can be done when digital technologies support inclusive access. Dünyanın paralel böhranlarla üzdəşdiyi bir vaxtda insanlara vacib dövlət xidmətləri göstərmək lazımlı və faydalı işdir. Bu baxımdan asan xidmət öz işinin çox əlamətdar mərhələsindədir. İnanıram ki, bu uğurların davamı da olacaq. Vurtut 20 istiqamətlə fəaliyyətə başlayan qurumda bu gün 320-dən çox xidmət var. Dövlət xidmətləri ilə yanaşı, bank, sığorta, hüquqi yardım, tərcümə, turizm kimi onlarla xidmət var ki, özəl şirkətlər tərəfindən həyata keçirilir. İnamla söyləyə bilərik ki, asan xidmət vətəndaşın eyni anda bir neçə problemini həll edə bilən nəhəng platformaya çevrilib. Ölkədə gedən bütün proseslərdə asan xidmətin iştirakı var. Vətən müharibəsindən dərhal sonra ölkə başçısının fərmanı ilə yaradılan Yaşat Fondunun asan xidmətə tapşırılması bu təsisata olan inamın və etibarın göstəricisidir. Regionlarda olan asan xidmət mərkəzlərinin əməkdaşları və könüllərimiz vasitəsilə 3000-ə yaxın şəhidimizin ailə üzvləri ziyarət edildi. Onların bütün problemləri qeydə alındı və qısa müddətdə Yaşat Fondu artıq vətəndaşlarımızın, şirkətlərin, Azərbaycanda fəaliyyət göstərən şirkətlərimizin iadə etdiyi məbləğ hesabına onlara yardım göstərmiş oldu. Bu günə 14 mindən çox şəxsin 30 mindən çox problemi Yaşat Fondu vasitəsilə həll olunub. Yəni biz demək olar ki, bütün şəhidlərimizin ailə üzvlərini və müharibə əlilli statusu alan bütün qazilərimizə bu və ya digər formada Yaşat Fondu vasitəsilə hər hansı bir problemin həllinə dəstək göstərmiş olduq. Yaşadın portalı yaradılanda ilk növbədə biz şəffaflığa diqqət önəm verdik. Çünki insanlar iadə edirsə, onlar bilməlidir onun iadəsinin son mənzili haradır, hara gedəcək. Və bunun da ən yaxşı yolu portalda açıq-aşkar bütün xərclərin göstərilməsidir. Bugün istənilən şəxs Yaşatın auditoru ola bilər. Asan xidmətə xüsusi həssaslıqla yanaşmanın bariz nümunələrindən biri də budur ki, hər bir asan xidmət mərkəzi, istər Bakı şəhərində olsun, istər regionlarda olsun, açılışına hər zaman cənab prezident şəxsən qatılıbdır. Onun xeyir duası ilə mərkəzlər fəaliyyətə başlayıbdır. Bugün görüşdüyümüz bu mərkəz 7 saylı asan xidmət mərkəzidir. Buranın açılışına cənab prezident Türkiyə Cumhuriyyətinin Prezidenti cənab Rəcəb Tayyib Ərdoğanla birgə qatıldı. Bizim Türkiyə ilə də müqaviləmiz var. Onlarla da dövlət xidmətləri sahəsində təcrübə mübadiləsi aparan sazişimiz var. Asan xidmət modelinin Türkiyədə qurulması, Türkiyənin e-dövlət, elektron dövlət, elektron hökumət təcrübəsinin Azərbaycanda öyrənməsi istiqamətində
Ve Cənab Erdoğan'ın da burada iştirakı, onun özünün bu mərkəzi, onun iş prinsipiyle tanış olması, fəaliyyətə tanış olması bizim Türkiye ile əməkdaşlığımızı da gücləndirməyə büyük töhfə verir. Artık 22 mərkəzimiz var, daha 5'i yapılacak. Olan şəhərlərin xəritəsidir. İnşallah burada da olacak, Qarabağda. Yeni fəaliyyətə başlayan Bilim Bakı Mərkəzi Azərbaycanla Türkiyə arasında imzalanmış əməkdaşlıq protokoluna əsasən yaradılıb. Məqsəd, şagirdlərin elmə və texnologiyaya marağını artırmaq, elmi yanaşmalar və innovasiyalar şəraitinə uyğun yeni nəsil yetişdirməkdir. Mərkəzdə 6 laboratoriya fəaliyyət göstərir. Təbiət elmləri, texnologiya, riyaziyyat, astronomiya, kosmos və aviasiya, dizayn və sahibkarlıq laboratoriyalarına gələn uşaqlar elmi biliklərini təcrübədə sınayır, tətbiqi təlimlər, əyani vəsaitlərin köməyi ilə daha da təkmilləşirlər. Bu yolla şagirdlərin bilik və bacarıqları artır, istedadları üzə çıxır, cilalanır, parlayır. Bilim Bakı Mərkəzində həyata keçirilən DNR texnologiya proqramı isə bugünə yox, bir addım qabağa hesablanıb. Proqram çərçivəsində şagirdlər perspektiv ehtiyacları ödəmək məqsədi ilə 21-ci əsrin bacarıqlarına yiyələnirlər. Bu o deməkdir ki, cari xidmətləri peşəkarlıqla həyata keçirən Asan yalnız bu günü deyil, həm də vətənin sabahını, gələcəyini, inkişafını düşünür, bu istiqamətdə fəaliyyət göstərir. Kolay gelsin. Nasılsınız? Erdoğan Türkiye'den bilim, Türkiye koordinatörü söylüyorlar. Destek vermiş hocalarım. Muallim misin? Muallim. Ümumiyyətlə, ölkə rəhbərliyinin, istər cənab prezidentin, istər birinci vitse prezident Mehriban xanımın asan xidmətə, onun kollektivinə, onun gördüyü işlərə verdiyi qiymət, diqqət və qayğı bizi qürurlandığı qədər həm də məsuliyyətimizi birə 5 qat artırır. Və biz asan kollektivi olaraq daim bu məsuliyyəti dərk edirik və hər bir xoş sözdən, diqqət və qayğı əslində bizi daha məsuliyyətli olmağa vadə edir təbii ki və biz də bu istiqamətdə də işlərimizi davam etdirəcəyik. Azərbaycan dövlətində yürüdülən siyasətin bir vacib strateji xətti var. Bu da neft kapitalını insan kapital məkana çevrildi. Səmərəli ideya varsa, orijinal startup təklif olunursa, demək Unilen bu işdə yardımcı olacaq. Tək yol göstərməyəcək.
hem de investisiye imkanları aktaracak, ideyanın real biznese çevrilmesine yardım edecek. Belə farkların sayı bir deyil, beş deyil, onlarladır. Dövr zaman keçdikcə bütün sahələrdə olduğu kimi dövlət xidmətləri sahəsində yeni çağırışlarla üzbəüz qalır. Həqiqətən də növbəti illərdə vətəndaşın ümumiyyətlə harasa fiziki olaraq getməyinə ehtiyac duymadan bir xidmətlərin təşkili üzərində çalışırıq. Elektron hökumət vasitəsilə proaktiv xidmətlərə keçidin üzərində çalışırıq. Artıq bir neçə xidmət var ki, onlar proaktiv göstərilir və bu xidmətlərin də sayını artıracaq. Nədir proaktiv xidmət? Bugün dövlət xidmətini göstərmək üçün vətəndaşın müraciəti əsasdır. Yəni, vətəndaş gəlməlidir, müraciət etməlidir və ona xidmət göstərilməlidir. Proaktiv xidmət isə vətəndaş özü müraciət etmədən artıq onun ehtiyac duyduğu xidməti dövlət bilir və ona xidməti göstərir. Asan xidmətin bir məqsədi var, vətəndaş məmnunluğu təmin edilsin. Bu ünvana üz tutan hər kəs razı qayıtsın. İlkin məqsəd artıq gerçəkləşib. Günü bugün vətəndaşların asan xidmətdən məmnunluq göstəricisi 99,5%-dir. Azərbaycanda dövlət siyasətinin mərkəzində Azərbaycan vətəndaşı dayanır prinsipi cənab prezident tərəfindən qoyulub. Məhz asan xidmət, innovasiya mərkəzi, abad, yaşad, elektron hökumət, bütün bu asanın fəaliyyət istiqamətlərində də əsas hədəf cənab prezidentin qoyduğu bu tezis, bu prinsip, bu siyasətə dayanır. Yəni, bütün gördüyümüz işlerin esasında Azerbaycan vatandaşı, merkezinde Azerbaycan vatandaşı dayanır. Biz cəmiyyəti yeniləmək istəyirdik, yenilədik. Bugün Azərbaycanda əhalinin yaşayış şəraiti, həyat normaları və düşüncə tərzi tamamilə dəyişib. Biz irəli getmək istəyirdik, irəlidəyik. Qalib məmləkət olaraq işğaldan azad olunmuş ərazilərimizi qarış-qarış bərpa edirik. Biz işimiz asan olsun istəyirdik. İlk baxışdan heç də asan olmayan, asan görünməyən işlər asan oldu. Bugün asan var. Asan xidmət fəaliyyətdədir. Ömrün bütün mərhələlərində vətəndaşın xidmətində duran asan daim zamanın çağırışlarına cavab verəcək, daha geniş, daha əhatəli, daha qüdrətli olacaq.